gənclərin gələcəkdə, həyatda layiqli yerini tutması üçün bugün Azərbaycanda bütün şərait var. Gənclər üçün imkanlar açılır, gənclər dövlət işinə dəvət olunur. Mən göstəriş vermişəm ki, Azərbaycanın müxtəlif təşkilatları, dövlət qurumları könülləri işə cəlb etsinlər. Yəni, təkcə Asanda yox, başqa qurumlarda indi aqrar könüllər təşkilatı yaradıldı. Hesab edirəm ki, bizim bütün dövlət təşkilatlarında könüllər fəaliyyət göstərməlidirlər, təcrübə almalıdırlar və özünü gələcəyə hazırlamalıdırlar. Bu fikirləri Prezident İlham Əliyev hələ ötən il Mirşahinə müsahibəsində bildirmişdi. Ötən bu müddət ərzində Prezidentin bu tapşırığı bir çox dövlət qurumları tərəfindən həyata keçirilib və keçirilməkdədir. Biz könüllər olaraq da, xüsusən asan könüllər olaraq da, pandemiya dövründə böyük işlər gördük. Mən başlaya bilərəm bundan ki, biz ilk növbədə təbiblə bir yerdə, hava limanında vətəndaşların qarşılanmasını tənzimlədik. Təbibin işçi heyətinə könüllü şəkildə yardım göstərdi. Daha sonra 65 yaşdan yuxarı şəxslərin çölə çıxma qadağası olanda biz onlara könüllü şəkildə dəstək göstərdik, müxtəlif yardımlar həyata keçirdik. Daha sonra Xəzəri Qoruyaq aksiyasını həyata keçirdik. Əsgər Məktub layihəsi çərçivəsində, xüsusən müharibə dövrü ərzində minlərlə vətəndaşlarımızın məktublarını əsgərlərimizə çatdırdıq. Bu ildə asan könüllülərinin sayı artıq 23 mindən çoxdur. 2018-ci ildə yaradılan Aqrar İnkişaf Könüllüləri Təşkilatında isə könüllü kimi fəaliyyət göstərmək üçün artıq 4000-dən çox könüllü qeydiyyatdan keçib və onlardan bugünə kimi 700-ə yaxını işlə təmin edilib. Bugünə kimi bir çox layihə imza atmışıq. Hazırda ölkənin 51 regionunda könüllü fəaliyyəti təşkil edilir, o cümlədən Bakı şəhəri daxil olmaqla. Belə ki, 2020-ci ilin Cənab Prezident tərəfindən könüllülə elan olması bugün dövlət tərəfindən ölkə rəhbəri səviyyəsində könüllü fəaliyyətə verilən dəstəyin bariz nümunəsidir və bu il çərçivəsində hər nə qədər ki, bütün dünyanı bürümüş pandemiya olsun və eyni qayda son 2 ay ərzində həyatımızda, tariximizdə belə deyə, baş verilən böyük dəyişiklik, 2-ci Qarabağ müharibəsinin qərbə ilə sonlanması olsun. Bu istiqamətdə biz bir çox fəaliyyət görmüşük. Yəni pandemiya dövründə, qapanma dövründə, həmin o SMS icazələrin dövründə az təminatlı ailələrə yardım olsun. Daha sonra kənd sovqatlı layihəsi çərçivəsində biz mindən çox ailəyə, az təminatlı ailəyə, müxtəlif şirkətlərin dəstəyi ilə ərzaq yardımını təmin etmişik və nəhayət 2-ci Qarabağ müharibəsi ərzində biz könüllərimiz Mətbuat Səncəri layihəsi çərçivəsində Twitterdə, Facebookda və müxtəlif digər sosial mediada platformalarında Azərbaycan həqiqətlərini, Qarabağ həqiqətlərini və etnik qrup burada yaşamış, tarix boyu burada yaşamış etnik qrupların dostcasında yaşadıqları və bütün Azərbaycan haqqında belə qarayaxma kampaniyalarının əksinə bir propaganda işi aparmışıq və bu propaganda düşünürəm ki, uğurlanıb, minlərcə ermənilər yalan xəbərləri ifşa olunubdur və onlarla bağlı müxtəlif işlər görülür. Bu işdə Regional İnkişaf İctimai Birliyinin fəaliyyəti də yüksək qiymətləndirilir. Belə ki, koronavirus pandemiyası ilə əlaqədar olaraq könüllülər ilində planlaşdırılan kütləvi tədbirlərin və layihələrin bəzisi karantin şərtlərindən irəli gələrək icra olunmasa da, Regional İnkişaf İctimai Birliyinin könüllüləri ölkə rəhbərliyinin çağırışlarına qoşularaq COVID-19-a qarşı dövlət tərəfindən görülən tədbirlərə dəstək məqsədi ilə bir sıra layihələri həyata keçirib. Qeyd edək ki, müasir Azərbaycanda könüllülük sayəsində real inkişaf Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra başlayıb. Bu prosesə insanları könüllü şəkildə cəlb etməyə, onların sahə təcrübəsindən yararlanmağa mühüm önəm verildi. 1998-ci ildə hələ o zaman Gənclər İdman və Turizm Nazirliyi adlandırılan qurum, BMT İnkişaf Proqramı və BMT Könüllüləri Proqramının birgə layihəsi fəaliyyətə başladı. 1998-2000-ci illərdə bu proqramın nəticəsi olaraq ölkədə güclü könüllü komandası yaradıldı və könüllülük prinsiplərinin geniş auditoriya təbliğinə start verildi. Azərbaycanda könüllülük fəaliyyətinin yeni inkişaf mərhələsində təkan verici rolu 2009-cu ildə Milli Məclisin qəbul etdiyi könüllü fəaliyyət haqqında qanun təşkil etdi. Son illərdə ölkəmizin ev sahibliyi etdiyi Avroviziya 2012 mahnı müsabiqəsi, 2015-ci il 1-ci Avropa oyunları, 2017-ci il 4-cü İslam həmrəyliyi oyunları, Formula 1 və digər mötəbər irimiqyaslı tədbirlərə 10 minlərlə könüllü cəlb olundu. Bu tədbirlərin keçirilməsi nəticəsində Azərbaycanın beynəlxalq miqyasa çıxarılacaq böyük potensiala malik
eyni zamanda təcrübəli könüllü bazası formalaşdı. Qazanılmış uğurlarda rolu danılmaz olan 1-ci vitse-prezident Mehriban xanım Əliyevanın əzimkar fəaliyyəti nəticəsində qeyd edilən mötəbər tədbirlərdə 10 minlərlə könüllünün fəaliyyəti yüksək və professional səviyyədə təşkil edildi. Bütün bu deyilənlərin bariz nümunəsi kimi bugün dünyada qeyd edilən Beynəlxalq Könüllülər Günü Azərbaycan öz mehriban könüllüləri ilə bir çox ölkələrə örnək olacaq dövlətə çevrilib.